Bu gördüyünüz binalar Heydər Əliyev Prospekti ilə Qələbə küçəsinin kəsişməsində olan çox mənzilli yaşayış binalardır. Burada yaşayan sakinlər bildirirlər ki, ya onların içməli suları var, ya kanalizasiya xəttləri var, ya istilik sistemləri. Heç biri yoxdur. Xaçmaz şəhəri Qələbə küçəsi 1 və 5 ünvanında sakinlərin məskunlaşdığı konserv kombinatının yataqxanası qəzalı vəziyyətə düşüb. Yataqxanada 160-a yaxın az təminatlı ailə yaşayır. Yataqxananın həyətinə addım atanda görünən mənzərə artıq təhlükənin qaçılmaz olduğunu xatırladır. Binanın həyətində məişət tullantılarının qalıqlarına da rast gəlmək olur. Hər iki binanın dam örtüyü yararsız olduğuna görə yağış suları birbaşa üstü açıq elektrik xətlərinin üstünə tökülür. Azərişığa məxsus hörümçək toru kimi elektrik xətləri ilə əhatələnmiş binada bir neçə dəfə yanğın təhlükəsi də olub. Səliqəsiz yığılmış qab qazanı yer olmadığı üçün dəhlizin bir küncünə qalaqlanmış meyvə tərəvəzin içində olan ayıb qabını, palpaltarı da əlavə etsək, buradakı yaşayış vəziyyətinin nə dərəcədə olduğunu anlamaq olar. Yaşadığımız şəraitdən utanırıq deyən sakinlər vəziyyətlərini belə izah edirlər. Belə şərait olarmı? Cəmaat vedirəni ücür istəyirəm. Aparıb oru boşal. Belə iş olar, şərait olar. Hamamı yox, işığı yox, kəsirlər, qazı yox, heç bir şey yox. Bəs nətə yaşasın bizlə? 2002-ci ildən burada yaşayıram. Çox əzab əziyyətinə dolanıram. 130 manat sosial pensiya alıram. 2 dənə oğlum, evladım var. Birinin 30 yaşı var, birinin 26 yaşı var. Mən onların qabağında xəcalət çəkirəm. Onları mən evləndirə bilmirəm. Ki evin yox, eşiğin yox, ayaq yolun yox, hamamın yox. Yaşayışım da bax beləncik, odunla. Kim harda bilən yolda bu boyda trişka görürəm, alıb yığıb gətirirəm, od qalıyıram. Hissin pasın içindəyim. Bunu da qonum qonşu hərəsi şibir verə, taxta verə, buranı düzəldiblər mənim üçün. Mənim yoxumdur bu, mən odun yandırıram, topbeci yandırıram. Aya da 30 manat, 40 manat işıq olur. Mən 230 manat pensiya alıram. Ev kirəsi? Ev kirəsi, pensiya, işıq, dabaqda balinitsa uşağın yanına, həkim yanına gedirəm. Mən hardan çatdırım? Axı bir şərait ilə siz nərdə biz üçün? Yenə müdümüz sizə dedilər ki, siz bir işıq yolu göstərdiniz. Gələn gedir, o baxır, bu baxır, ancaq əncam çəkən yoxdur. Əncam çəksinə var, yalnız insan kimi yaşayır. Mən bu yaşımda, 66 yaşımda, utanıram. Heç bir şərait yoxdur. Heç də dilin binası da atam. Bu iki tane binanı gizlətirlər, heç kimə məlumat vermirlər. Məlumat verəndə bəzi müəyyən şeyləri gizlətirlər, məlumat vermirlər. Yuxarıda gezəndə, aşağıda gezəndə tutuqlarsan, üstümə tökülməsin heç nə. Yaşayış dövlət amir. Bax, onda şərait yoxdur, heç bir şərait yoxdur, heç nə yoxdur. Axır uşaq böyüdürəm, oğul böyüdürəm. Gələn əskəridir, saldırdıdır, bax. Belə şəraitdə yaşayan, nəfəs almaq mümkün deyil, bayrə çıxmaq mümkün deyil. Hər mərtəbədə 40 sakin yaşayır ki, onların da heç birinin nə hamamı, nə suyu, nə də ki sanitar qovşağı yoxdur. Yağan qar və yağış suları nəticəsində nəmişlikdən divarları qaralmış, tavanı uçmuş tikilidə üfunət eyindən dayanmaq mümkün deyil. Burada sakinlərin əksəriyyəti balaca, ensiz, yalnız tək çarpayı qoyulmuş, pəncərəsiz otaqlardan istifadə edirlər. Sakinlərin sözlərinə görə bir neçə dəfə öz hesablarını hamam və sanitar qovşaq üçün tikinti işləri aparmağa çalışıblar. Amma bina qəzalı olduğundan tikinti işə yaramayıb, tavan və döşəmə yenidən uçub. Çox keçmədən sözügedən əraziyə Mənzil Kommunal Təsərrüfat İdarəsinin rəsmisi də gəldi. Biz bugün bu dayandığınız binalar konserv kombinatının yataqxanası olub, yataqxanası. Deyir, 5 nömrəli yataqxanadır. Bunlar 1940-cı ildə tikilib. Tikiləndən sonra konserv kombinatı yataqxana kimi fəhlələrə verilmişdir. Bu bina yanıb tam şəkildə. Yanından sonra burada yaşayış olmuyor. İndi hal-hazırda 2-ci mərtəbəsində, hər iki yataqxana 2-ci mərtəbəsində yaşayış yoxdur. 1-ci mərtəbədə müvəqqəti olaraq bu insanları yerləşdiriblər. Bu yaxın müddətdə bunlar hamısı hazırlanmış layihə əsasən bina ya sökülməlidir, ya da təzədən əsaslı təmir işləri aparılmalıdır. Sonda onu da qeyd edək ki, sakinlərə bu vəziyyətdə verilən vədləri gözləmək qalır. Mövzuya yenidən qayıdacağıq. Yeni tikiləcək binanı çəkmək ümidi ilə. Elton Məmmədov, Xanlar Cəbrayılov, Rauf Əhmədov, İnteraz, Xaçmaz.